Axşamın xeyir olsun, hörmətli tamaşaçılar. Bir özəl media layihəsi olan Özəl yenidən efirdədir. Çox gözəl bir mahnı ilə başladıq bugünkü proqramımıza. Dinləyicidə, tamaşaçıda, eləcə də bizdə vətənpərvər ruhumuzu bir az daha yüksəldən gözəl bir mahnı salam göndərirəm deyə Elvin Abdullayev bu bütün Azərbaycana. Bütün Azərbaycana sizə salam göndərdi. Elə salam göndərirəm mahnısı ilə xoş gəlmisən. Çox təşəkkür edirəm. Mənim çox dəyərli dostum. Qarşılıqlı. Necəsən Elvin? Əla, super. Hər kəs salamlayıram. Bizi izləyən bütün Azərbaycanı salamlayıram. Biz də səni salamlayırıq. Əyləş zəhmət olmasa. Gördüyünüz kimi, hörmətli tamaşaçılarımız, bu axşam studiyamız yenə də çox dəyərli qonaqları öz proqramına dəvət edib. Mən böyük məmnuniyyətlə onları təqdim etmək istəyirəm. Amma o qonaqlarımızı təqdim etməmizdən öncə bugünkü mövzumuz haqqında sizə biraz məlumat vermək istəyirəm. Bugünkü mövzumuz sosial mediadır. Hansı ki, hər birinizin həyatında çox önəmli bir yeri tutan sosial media. Yaradıcı insanlar, həkimlər, digər müxtəlif qurumlar, şirkətlər, obyektlər, hər biri özünü sosial media üzərindən PR edir, PR etməyə çalışır. Bəs görəsən, bu işin gerçək, real tərəfi necədir? Necə düzgün sosial mediadan istifadə etməliyik ki, bizim paylaşımlarımız istədiyimiz nəticəni, istədiyimiz effekti versin. Məhz buna görə də biz studiyamıza sosial media məsləhətçisi Ələmdar Manapovu da dəvət etdik. Ələmdar bəy, xoş gəlmişsiniz. Xoş gördük. İzləyiciləri salamlayıram, sizləri salamlayıram, qonaqları salamlayıram. Necəsiniz Ələmdar bəy? Mən yaxşıyam, siz necəsiniz? Çox sağ olun. Mən əminəm ki, sizin bugün dəyərli tövsiyələriniz, məsləhətləriniz məşhurlara çox faydalı olacaq. Çünki biz düzgün istifadə etmirik sosial şəbəkələrdən. Müəyyən limitlər var, çərçivələr var. Hər bir sosial şəbəkənin öz alqoritmi var. Onlara əməl etməliyik və bu maraqlı məlumatları sizdən öyrənəcəyik. Mən əminəm ki, bizim qonaqlarımız üçün də yeni faydalı məlumatlar mütləq sizdən bugün biz qazanacaq. Həm Elvinin PR yolu üçün bu çox önəmlidir, həm digər bizim dəyərli qonağımız üçün elə yeri gəlmişkən təqdim edim. O mənim üçün çox əziz və çox doğmadır. Çünki biz onunla eyni kanalda illərlə çalışmışıq və biz çox yaxın bir dost olmuşuq və illər sonra o televiziyayla vidalaşdı, amma həyatında yeni bir mərhələyə qədəm qoydu. İnsan öz üzərində doğrudan da hanı deyirlər, çalışmalıdır, işləməlidir, dəyişməlisən. Məhz bu dediklərim bu axşamki qonağıma xüsusilə şamil olunur. İnsan özünü çox dəyişdi. Həm daxilən, həm xaricən, həm vəzifəcə çox dəyişdi. Psixoloq və eyni zamanda yoga müəllimi və keçmiş televiziya işçisi Nərgiz xanım Əliyeva, xoş gəlmişsiniz. Çox sağ ol, Kazım. Elə bil ki, bugün evə gəlmişəm. Bəli. Öz dostumun evinə gəlmişim. O qədər aura çox müsbətdir və bu da hamısı irəli gəlir sizdən. Psixoloq əgər deyirsə, auramız yaxşıdır, deməli bizə zaval yoxdur. Müsbətdir aura. Çox təşəkkür edirəm. Çox yumuşaqdır. Burada olan insanlar, qonaqların özləri də çox xoş oldu səninlə görüşmək. Sən deyə bilərəm. Əlbəttə ki. Səndən görüşmək, illər sonra da olsa səndən görüşmək çox xoş oldu. Və necə görmüşdümsə Kazım, illər keçir Kazım eyni qalır. Biz səninlə soyducuda yaşayırıq da, biləsən yəni. Dostlar, hər biriniz xoş gəldiniz, əziz dostlarım, hər üçünüz xoş gəldiniz. Və gəlin elə sosial medianı bugün müzakirə edək. Bizim həyatımızın ayrılmaz hissəsi olan Nərgiz, sənin işin üçün də bu çox önəmlidir. Mən tez-tez reislər görürəm, izləyirsən, tamaşaçılara məlumat verirsən və bunu sosial media üzərindən bilirsən. Elvin Abdullayev yeni mahnılarını sosial media üzərindən tamaşaçılarına təqdim edir və təbii ki, televiziya efirləri və radio kanalları da öz yerində. Bu işin gerçək tərəfini bugün öyrənəcəyik. Başlayaq Ələmdar bəy. Bir ifaçı öz məhsulunu, öz bir şirkət, öz qurumunu reklam, PR etmək üçün ən birinci əməl etməli olanlar nələrdir? Sizdən eşidək. Ən əsas izləyicilər hər zaman şok effekti yaranır nədə? Müğənni məsələn görür real həyatda ki, xarakter necədir, insanlar necə danışır, necə rəftar edir və sosial şəbəkədə tam fərqli bir şey görəndə ona bir şok effekti yaşanır. Ona görə daha çox bizim cəmiyyətdə bu baş verir. Nəinki müğənnilər, tanınmış şəxslər,
psixologlar, istənilən sahədə tanınmış olan şəxslər bu nüansa diqqət etməlidir ki, yəni mən əgər sosial şəbəkədə bəzi məsələlərdə etiraz bildirirəmsə, bəzi məsələləri bəyənirəmsə, bu real həyatda da olmalıdır. O bəzən bizdə cəmiyyətdə olur. Yəni, bu efirdə belə danışırdı, amma artıq burada başqa cür danışır. Bu olmamalıdır. İlk öncə bu olmamalıdır. Daha sonra sosial şəbəkədə sahələrə görə dəyişir. Məsələn, müğənnilərdə daha çox Elvin bəyən onu danışırdıq. Hansılar ki, biz mahnıların daha çox dinlənilən vaxtları var. Məsələn, 3 dəqiqəlik vaxtıdır. 15 saniyə, məsəl üçün 15-ci saniyədən 30-cu saniyə qədər daha çox dinlənilir. Artıq sosial şəbəkədə biz bunu paylaşmalıyıq. Amma mən sizə bir şey deyim, bilmem Nərgiz mənimlə razı olacaq ya yox, və yaxud da Elvin. Biz presimizi paylaşanda, məsəl üçün Elvin Abdullah götürək və yaxud Nərgiz xanımı və yaxud məni götürək. Biz öz evimizdəki, deyək ki, səhər yuxudan durduq, nə edirik? Bu tamaşaçıya daha maraqlı olur, nəinki Elvin Abdullayevin professional fotosessiyası. Razıyam mənimlə, Nərgiz? Razıyam. Razıyam, çünki mən adi studiyada səhər qapını açıram, studiyanı paylaşıram, oradakı abuhavanı paylaşıram və yaxud da ki, seanslar haqqında məlumat veririm. Bu daha maraqla qarşılanır, nəinki professional etdiyim hansı çəkiş. Bəli, çünki professional şəkillərdə o qədər hər şey qüsursuzdur ki, insanlar artıq çox təbii bir görüntü istəyirlər, real bir danışıq istəyirlər. Mən bir də həmçə story çəkirəm, gedə-gedə danışıram və onlara o qədər müsbət rəylər alıram insanlarda ki, məsələn, qulağa sırıb. Daha səmimi gəlir onlara. Bax, görürsünüz, Ələmdar bəy, Elvin, razısan məndən? Razıyam. Razısan ki, sənin, məsəl üçün, professional işin, bir klipin, tamaşaçı bir siz nədir? Hə, bilirəm də, bəzəmsən, geçən orasını, burasını, amma mənə Elvin Abdullayev maraqlı və evdə səhər neçədə durur, o hansı çarpayda yatır, evdə içdiyi fincanı necədir, o evdə özünü necə aparır, nə bilim, və s. onun evi necə, nə qeyinir, qardrobu haradadır. Bu məqamlar da var, amma o çərçivəni, o limiti gözləyən ifaçılar da var ki, hansı ki tamaşaçıya öz mətbəxini o qədər göstərmir. Buyur Elin. Bugün bir şey gəldi ağlama. Ələmdar bəy dünən bir paylaşım eləmişdim bu yolda dayama durma ilə bağlı. Məsələn, bu video çox baxıldı. Sənin? Hə. Bütün sahibləri paylaşım, bunların hətta mənə o qədər zənglər gəlir nəyisə. Məsələn, bugün evdə fikirləşirəm ki, üzrəsən, yoldaşıma deyirəm, axıq, kəşkə o videonun elə başlanğıcı yoxdur. Onu elə başlayardım, sonra deyərdim, ardı var, bir dəqiqə deyəm, təzə bir mahnımı o ardından gəlir. Piyaro vardı yəni, amma olmayacaqdı. Amma olmayacaqdı. İnan ki, doğrudan olmayacaqdı. Çox qəribədir. Amma deyirəm, bir səkdim, belə bir şey eləyərim, prova yoxlayardıq da, görə necə olurdu. Yəni, həqiqətən, səmimi görüntü, səmimi şəkillər, səmimi danışıq, daha çox izləyici və baxışlarında daha çox baxış toplayır. Nəyin ki, bugün mən klip çəkdirim, qoyum Instagramda hansısa bir hissəsini. Nə qədər keyfiyyətli olursa olsun, nə qədər keyfiyyətli olursa olsun, istəyirsən Hollywood rejissoruna çəkdir. Yox, amma mənə elə gəlir ki, mətbəx daha çox baxılır. Siz buna razısınız, yoxsa yox, bilmirəm. Mənə elə gəlir ki, elə necə bu Instagram deyirik də biz. Elə onun üçün yaranıb. Onun üçün mənə elə gəlir. Mən razıyam. Bəs bilmədiniz, TikTok açıqlama yaydı rəsmi olaraq ki, bizim platformaya keyfiyyətli və hazır videolar paylaşmayın. Biz sizdən daha çox telefondan çəkilən görüntülər istəyirik. O zaman biz sizi kəşfədə sala bilirik və sizi trendə sala bilirik. Yəni, videolarda çox qəliz məsələdir. Hətta Instagramı da bir yeniliyi var. Yolda gələndə Ələmdar dedi mənə. Uzun videolar artıq olmayacaq. 15 noyabrdan artıq YouTube-da kimi böyük videolar 5-10 dəqiqədir. Artıq Instagram TikTok kimi ancaq 90 səhəni reislərin ibarət olacaq. Elvin, bir sual verim sənə. Ələmdar mütləq danışacaq. Amma düzünü dinəndə, yəni heç Instagramda məsəl üçün əmin olmuşsan ki, bunu paylaşsam, bu meləyəcək də, yəni bu video, yəni. Nə bir vizyon olub da olubsa hansı olur? Olub, amma qoymuşam, hətta o teksti yazmışam. Son anda... Sonra demişəm ki, mən biraz narahat adamım. Məsəl üçün, o dünən deyiləm, yollardan bağlı. Narahat adamım. Sonra demişəm ki, əşk... Müzakirə olunmaq istəməm sən. Hə, sonra geri çevirib, demişəm ki, deyiləm ki, hər gün insanlar nəsə paylaşır. Yəni, pis, yaxşı hamı paylaşır, bir antireklamda özü. Mən bu şeyləri, özüm neçə ildir mənim tanış yazdım. Yata bilmirəm, vallahi yata bilmirəm. Bir də görsən, hekayə bölümündə nəsə yazıram, bu tənqiddir təbii ki. Yazıram, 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 bir azdan yazdım, okey, basdım. Bütün saytlar yığacaqlar,
xəbər, nə bilim, nə. Deyirəm, mənə lazımdır. Bu insanların dilinə düşmək istəmirəm açıq. Dünən bir-bir işləydi yazımda. Mən sənə necə razıyam, necə səni başa düşürəm, necə səni başa düşürəm. Dünən bir-bir işləydi, düzdürmü? Bəli. Orada Zülfiyyə xanım bir salamlayırıq. Salamlayırıq İlidar bəyi də Zülfiyyəni. Bəli, salam olsun. Sual verdi bu oğlan uşaqları, biz uşaqları mövzusu. Mən dedim, sən orada bir şey dedin, kəsin bir cavab oldu. Dedim, mən istəmirəm. Qız yollarla bağlı. Onu baxıram ki, bu TikTokda, Instagramda portallar paylaşıb da xəbər portalları. Baxıram, düz onlar mənə narahat eləmir, amma bir vətəndaş olaraq narahat edir ki, yəni niyə də... Mən fikrimi o mövzuda, yəni o mövqədən bildirilməmişəm, mən uşaqlarını sevmirəm. Yox, sadəcə ola bilər ki, orada qısa bir an oldu ki, fikrimi tam tamamlaya bilmədim, elə yeri gəlmişdən deyim. Mən istədiyim odur ki, yəni bir uşaqda ürəyini verirəm, canımı verirəm, bu qədər məsuliyyəti var. Və yəni o dərəcədə düşüncəsiz bir insan deyirəm ki, bu qız getdi kiməsə, yaxşı və yaxud pis kiməsə. Sadəcə mən o şeyləri qaldıra bilmədiyim üçün, qaldıra, yəni o yükün altına girə bilmirəm, bilməyəcəm də. Ona görə mən dedim ki, mən bu uşağı istəmirəm. Və Allah da Allah qismət eləyəcək haçansı deyir, həyatda heç vaxt, heç vaxt demə. O başqa məsələ. Amma yox, mən konkret kəsin olaraq deyim ki, mən istəmirəm, mən oğlu, yox. İndi var şükür Allah, indi sonra nə olacaq, olmayacaq, yəni xaiş edirəm. Evlat yani, payı bir qismət yəni. Baxırsan, özünü tanımayan bir insandır. Açıb sadəcə, nə bilim, çoxlu sayıda izləyicisi var. Paylaşıb və mənim üzərimdən, sənin üzərindən, digərinin üzərindən başlayıb özünə insan yığmağa. Belə olan hallarda, bax, bir psixoloq kimi bizə nə tövsiyə edə bilərsən? Üstümüzə gələn şərhlərdə, bizə hətta tanımayan insanların bizi haqsız yerə ittiham etməsində biz özümüzü psixoloji olaraq necə qorumalıyıq? Bunların hamısını hamımız yaşayırıq və hamımız yaşayırıq. Mən səhifəm psixologiya da var orada, yoga da var, influens da edirəm insanları və fərqli-fərqli şərhlər gəlir. Bir dəfə qaranlıq inziva deyilən bir praktikaya getmişdim. 4 gün qaranlıqda qalmışdım. Mən onu paylaşdım. 4 gün. Tamamilə qaranlıqda qalmışdım. Niyə qaranlıqda qaldın? Nə idi o məqsədi? Onun məqsədi nə idi? İnsanın intuisiyasının, yəni çakra dilini desəm, Ajna çakranın, yəni üçüncü gözün aktivləşməyi və insanın tək göz, qulaq, səs kimi duyulardan ibarət olmadığını və insanın qaranlıqda belə o aydınlığı hiss eləməsi. Dərin bir ruhani praktika idi. 3 gün qaranlıqda qaldım. 4 gün yaşadım qaranlıqda və onu mən TikTokda paylaşanda 2 milyon baxış yıldı. Amma şərhlər çox fərqli idi də. Yəni heyt eləyən də var idi, yəni bunu tənqid eləyən də var idi. Buna baxıb həsrət aparan da var, həsəd aparan, yaxşı mənada ora getmək istəyən. Yəni heyt gələndə, heyt yəni insanların tənqidi gələndə, bəli, mənfi rəyləri gələndə həmişə bütün çalışdığım insanlara deyirəm, siz də mənim əzizlərim. Həmin o heytlər, həmin o mənfi rəylər əslində bizə xidmət edir. Umar qədim olan bir söz var. Sevənlərin qəlbindəyən, sevməyənlərin beynindəyən. Yəni, o insanlar, çox gözəl qeyd edilir, o insanlar özləri də bilmədən bizim enerjimizi yüksəldir. Məsəl üçün, bugün Kazım əgər mənə mənfi rəylər, mənfi fikirlər deyirsə, o öz enerjisini mənə həsr edir. Özü də bilmədən. Yazın, yazın, yazın mənə mənfi rəylər. Doldurun mənə, doldurun. O enerjisini bizə həsr edir və biz başlayırıq enerji alanımız böyüməyə. Yəni, ondan özünüzü qətiyyən qorumaq və yaxud da ki, gizlənmək deyil, sadəcə olaraq hər gələn şərt, təhqir olmamaq şərti ilə, əgər tanqı, bəli, təhqir, xeyir, təhqirə görə cavab vermək lazım olacaq, təbii ki. Amma tənqiddirsə, o tənqidə biz belə baxa bilərik. Bu insan hal-hazırda mənim böyüməyimə xidmət göstərir. Bunu bu üç cümlə ilə, bu iki cümlə ilə beynimizdə əgər saxlasaq, həyat o qədər rahat olur. Tam bir psixoloq cavabı mən sizə deyərdim. Sən doğrudan da tam bir psixoloq cavabı söyləmiş oldun. Möhtəşəmsən, həqiqətən də. Yəni, mən belə cavab gözləmirdim. Yəni, açıq deyim sənə. Yazım, özdə relaks bir cavabı idi. Relaks bir cavabı idi. Tamamilə doğrudur, dostlar. Özəli davam etdirik. Elvindən yenə qəşəng bir mahnı dinləyək. Nərgiz xanım, Ələmdar bəy, nə deyirsiniz? Dinləyək. Bu biraz çılğın və emosional söhbətimizə musiqi ilə bir ara verək. Mən də bu arada qonaqlarıma yaxşı bir çay süzüm. Sənin çay payını mahnından sonra süzəcəm ki, soyumasın. Biz də çay çəkcə səni dinləyək. Buyur əzizim. Nə mahnı olacaq? Səndən sonra olmalıdır. Səndən sonra. Keç o zaman. İllər öncə oxuduğun səhnəyə solo fəaliyyətinə başladığım dönəmlərə təsadüf edən bir mahnını illər sonra yenidən aranjman yeni versiyada təqdim etdin. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Aynur Adıqızı eşq olsun, salamlayıram. Bəli. Allah bizim
çok değerli bir şairdir. Rahmet eylesin. Mütfak et amelde. Bəli, Allah rahmet eylesin. Çok sağ ol Eldin. Eyləş zahmet olmasa. Hörmətli tamaşaçılarımız, ARB TV'de özələ baxırsınız. Biz birazdan değerli qonaqlarımızla sosial medyada yaşadıklarımız, bizə yaşadılanlar və ümumiyyətlə sosial medyada yəni gerçək, düzgün paylaşımlar necə olur bu barədə biz qonaqlarımızla birazdan söhbətimizi davam etdirəcək. Hələliksə verilişimizin baş sponsoru haqqında sizə məlumat vermək istəyirəm. Söhbət Berdə çaylarına gedir. Bax, hal-hazırda Berdə çay içirəm. Əhvalım ona görə xoşdur. Havalar soyuyub. Canınızı isitmək üçün, qızınmaq üçün ən yaxşı seçim məhz çaydır. Ona görə də biz isə verilişimizin baş sponsoru Berdadan hədiyyə paketləri təqdim edirik. Gətirin zəhmət olmasa. Qoy sizin də yanınızda həmişə Berda olsun. Olsun ki, əhvalınız boş olsun dostlar. Buyurun, sizindir. Gedəndə mütləq və mütləq özünüzlə götürün. Çox sağ olun. Təşəkkürlər, yazan Berqaya da təşəkkür edirik. Biz təşəkkür edirik. Berqa ilə əhvalınızı dəyişin, nuş olsun. Hörmətli tamaşaçılar, verilişimizin sponsoru isə möhtəşəm məkan. Şovusu ilə, dinamikası ilə, əyləncəsi ilə, mətbəxi ilə, xidməti ilə sadalaya bilərəm. Davamı gələ bilər. Unudulmaz Altun Saray verilişimizin sponsorudur. Altun Saray'da olanlar bilirlər ki, Altun Saray doğrudan da çox gözəl bir məkandır. Dediyim kimi, hər gün show proqram təqdim olunur sizə. Yorğun bir iş günündən sonra dostlarla, ailənizlə istirahət üçün, ad günləriniz üçün, əylənməyiniz üçün Altun Saray sizin xidmətinizdədir. Tanınmış ifaçıların çıxışı ilə show proqramda dincəlin, istirahət edin və gözəl həyatın dadını çıxardın. Altun Saray təşəkkür edirəm sizə, minnətdarım. Çox sağ olun. Əziz qonaqlar, biz bərabərliyimizi davam etdirik. Mən istəyirəm Nərgiz xanıma bir sual verim. Bu sözü, yəni hər gün biz eşidirik dilimizdədir, kitablarda, filmlərdə, sosial şəbəkələrdə elə yeri gəlmişdir. Amma kimsə bunun tam olaraq dərinliyini anlamır və ümumiyyətlə o, indi deyəcəyim, ona nə deyək, bir motivasiya mı deyək ona, yoga'ya nə deyə bilir, nə deyə bilər, yoga nə deyə bilər? Yoga həyat tərzidir. Həyat tərzi, bəli, bəli, həyat tərzinin tam olaraq bizə nə verdiyini bilmirik. Mən istəyirəm, təbii ki, insanlar yəqin ki, oxuyanlar aradansa oxuyub, maraqlanım, amma bir də yoga müəllimin özünə soruşaq. Yoga nədir və biz onunla niyə məşğul olmalıyıq? Yoga birlik deməkdir, yoga balans, bəli, birlik, balans. Biz indi material dünyada yaşayırıq sizinlə və bunun digər bir tərəfi mənəvi dünya var. Yoga bizə hər iki aləmdə balans yaratmağa kömək edir. Bu, hər şeyə aiddir. İş həyatımızda, özəl həyatımızda, ailəmizlə, dostlarımızla istənilən mövzuda yoga bizə balansa kömək edir. Bu, bizim həm bəsitdir də deyəcəm, zeyhnimizi sakitləşdirir. Yəni, bugün hamımız gərginlikdən, stresinə əziyyət çəkirik. İstənilən tıxacda oturub, insanlar artıq gərginləşirlər. Gərgin olurlar, əsəb keçirdirlər minimum, yəni ən azı. Bunlara cavab olaraq, əgər insan yoga ilə, meditasiya ilə məşğul olursa, onun əsəbləri sakit olur. Yoga, yəni loru dildə desək, özü ilə tək qalmaq deməkdir? Özü ilə barışmaq deməkdir. Özü ilə barışmaq? Bəli, özü ilə, özünü qəbul eləmək, özü ilə barışmaq, özünü kəşf eləmək. Mənim dəyişim yolum, sən bayaq dediyin, hamısı yoga ilə başladı. Çünki insan özünü nə vaxt kəşf eləməyə başlayır? Özü ilə tək qalanda. Nəsə bir yoga konsultasiyası edə bilərsən? Edə bilərikmi? Yəni, soruşuram hələ. Olmazsa, o olmazsa. Meditasiyaya giriş eləyə bilərik. Edə bilərikmi? Bəli. Böyük məmnun gəlir. Əgər rahatsızsa, hamısı. Biz çox rahatıq. Elə rahatsız da, kompüterin arxasındasız, beyində nə bilim, tok, mok, şunur, yəni bunlar gəlir qoyaq bir dırağa, ələmdən, hə? Elvin, toyun səsküyü, radioda qulaqlığın səsi. Mən özümə qayıtmaq istəyirəm ki, özümə qayıtmaq, özümə qayıdıram, düşmüşəm oraya, deyirəm ki, ayda, o birisi tərəfə necə qayıdım, o sinirli xalat filmindəki, mən oraya qayıtmaq istəyirəm, o bir Elvinə. Yəni, hər adam doğrudan da Nərgiz çox qəşəyə vurğuladı. Hər adam da özünə qayda bilmir. Daha doğrusu, özünə kəşf edə bilmir, özünü tapa bilmir. Çox doğru. İfaçılara da bu illərdə oxuyur, özünü tapa bilmir. Hər janrı da oxuyur, amma bilmir onun yolu haradır. Belə ifaçılarımız da var. Arada bir qalmaqal edeyim də, yəni. Bir ayaq ver də səndə.
Ayağın ergiz gələcək. Buraya ergiz can, nə inirik əzizim? Nə desəm biz də onu edək. Deməli belə, əslində bizim üçün əgər izləyicilərimiz təkrar eləsələr, edin o zaman. Oturaq vəziyyətdə bardaş qura bilərlər. Sadəcə biz burada bardaşda otura bilməyəcəyik. Biz burada ayaqlarımız, hər iki ayağımızı yerdə saxlayacağıq. Amma siz izləyirsinizsə bardaş qura bilərsiniz. Siz oturursunuzsa biz bunu eləyə bilməyəcəyik yenə. Əllərimizi bu formada Dhyana Mudra'ya gətiririk. Baş və göstərici barmaqlarımızı birləşdiririk. Dhyana Mudra da dizimizin üzərində olur. Amma bizim sadəcə yəni bu vəziyyətdə ola bilərik. Bu pozisiyada əllərimizi dizimizin üzərinə də qoya bilərik. Yəni mütləq deyil və bunu bilmirəm bu nədir nəriz. Bunu deyim məsələn, sizə. Belə də görmüşəm mən belə. Bu nədir? Bu biz bardaşda oturanda əllərimizi dizimizin üzərinə qoyuruq. Və bu mudradır. Bu Dhyana Mudranın mənası nədən ibarətdir? Baş barmağımız bizim öfkə, yəni qəzəbə cavab verir. Biz onu bastırırıq. Və biraz da sıxmalıyıq demək ki, biraz. Sıxırıq, bəli. Biraz da sıxırıq. Bərk yox, biraz sıxırıq. Bildirəm. Diqqətimizi, gözlərimizi yumuruq. Yumuruq. Nə düşünürük? Əllərinizi dizinizin üzərinə qoya bilərsiniz, biraz aça bilərsiniz, ayaqlarınızı dizinizin üzərinə qoya bilərsiniz və yaxud da ki, rahat deyilsinizsə, əllərinizi dizinizin üzərində saxlaya bilərsiniz. Hamı pul düşünsün. Aha, deməli, əsas məsələ, meditasiyaya başlayanda bizim əsas diqqətimiz bədənimizdə və nəfəsimizdə olmalıdır. Sadəcə bədənimizi hiss eləməyə başlayırıq və nəfəsimizi hiss eləməyə başlayırıq. Sizin ağlınıza milyon fikir gələ bilər. Ev, iş, həyat yoldaşı, problemlər, hər şey gəlir. Biz onları bir bulud kimi sağdan soldan gəlib keçməyinə icazə verir. Sanki siz sükan arxasındasınız, gedirsiniz, özünüzə bir yolculuğa çıxmasınız və sağdan soldan buludlar gəlir, fikirlər gəlir, gedir. Siz onlara çönüb sağa-sola doğru baxa bilərsiniz. Çox bəsit izah edirəm ki, hamıya aydın olsun. O fikirlər gəlir, keçir və siz sadəcə sükandasınız. Sükan da nədir? Nəfəsiniz və bədəniniz. Tamam. Diqqətimiz sadəcə nəfəsimizdə və bədənimizdədirsə... Sükanı əldən buraxmayaq. Bəli. Aydındır, bəli. Aydın oldu da bizə nədir? Aha, zehni kontrol eləmək buradan başlayır. Və zehni kontrol eləyə bilən insan dünyanın ən xoşbəxt insanlarından biridir. Baxaq görək ki, aramızda kim xoşbəxt olacaq? Başlayaq o zaman. Gözlərimizi yumaq. Dərindən uzun bir nəfəs alın burundan. Ağızdan nəfəsi buraxın. Uzun bir nəfəs alın. Ağızdan nəfəsinizi yavaşca buraxın və önünüzdəki bir neçə dəqiqə ərzində düşüncələrə yox, sadəcə bədəninizə diqqət edin. Bədəninizdə olan dəyişikliklərə, bədəninizdə olan bədən üzvlərinizə diqqət edin. Yavaş-yavaş diqqətinizi ayaq tabanlarınıza doğru yönəldin. Ayaq tabanlarınızın rahatladığını hiss edin. Bütün yükü, bütün gün ərzində sizi daşıyan ayaqlarınızın yükünü olduğunuz yerə buraxın. Ayağınızın altındakı yaşıllığı hiss edin. Dərindən uzun bir nəfəs alın. Nəfəsinizi yavaşca buraxanda əl barmaqlarınızı tərpətməyə başlayın. Ayaq barmaqlarınızı tərpətməyə başlayın və yavaş-yavaş göz qapaqlarınızı aça bilərsiniz. Mən çox fərqli bir enerji duydum həqiqətən də və mən söz verirəm ki, mən bunu evdə edəcəm. Yəni həqiqətən də doğrudan da yəni bütün vücuduma qədər yəni bədənimlə mən bunu hiss elədim. Hətta mən sənə deyim, yəni məni biraz yəni pər də basdı. Yəni mən biraz başqa bir bu havaya girdim. Həqiqətən bilmirəm siz nə hiss etdiniz? Mən bir şey hiss etdim. O ağırlığı dabanın çıxdığını hiss elədim. Yəni belə deyim də, yəni onu torpağın üstünə atdım. O ağrığı, o gündəlik, o belə deyim, gərginliyi qaban və barmaqlarımdan atdımmış. Siz ələmdə? Mən hər səhər eləyirəm, ona görə mənəsin aydın məsəl. Çünki gün ərzində o əsəb stres yığılı bir gərgin olur. Bəzən olur, əlimiz titrədirikən, psixologa gedir, nəsə əsəbiyyə də. O, bizi doğru nəfəs alın. Əsas idmançılarsın daha rahat. İdmançılar hər gün güzəl yoxmalıdır. Səhər oyandınız, 5 dəqiqə vaxtınızı ayırıb eləyə bilərsiniz. Mən indi çox-çox qısa vaxt azlığına görə çox qısa göstərdim. Bunun bütününü tamamlayanda, 5-10 dəqiqə ərzində bitirə bilərik. Onun bütününü tamamlayanda siz o qədər gümrah özünüzü hiss edirsiniz. Bunun ayrı-ayrı növləri də var. Bəli, bəli. Meditasiyanın fərqli növləri var. Yəni,
istənilən meditasiyanı, bu rahatlamaq üçün idi. 5-10 dəqiqə belə istifadə eləsəz, yatmazdan öncə və səhər oyananda, inanın, yerlə göyə qədər. Bizə reklam fasiləsi reklamlardan sonra Özəl davam edəcək. Kanalı dəyişməyin, hörmətli tamaşaçılar. Özəl. Qaplardan sonra bizi iki fincan deyil, artıq içdiyimiz çayların fincanlarını da unutmuşuq bir araya, deyirsən ki, manda deyirsən, iki fincan çay əgər bizi bir araya gətirə bilmirsə, onda bu nə dostluq oldu? Nərgiz, sən ATV mağazində işləyəndə Elvin haqqında surətlər hazırlamışdın. İlk müsahibələrini... Belə səsli köylü müsahibəyə belə. İlk müsahibələrini məndən alıb bu yer gəlmişdən. Nərgizdən küsusun anlar oldu mu surətə görə? Əvvəllər çox dəbdəydi, elə məqamlar. Çox, surətlərə görə, çünki o vaxtı müğənninin surətlərə, Loru dildə deyəcəm, çox özür istəyirəm ifadəmə görə, barmaq eləmək qüdrəti və gücü yox idi. Yəni, müğənninin kanalda nə işi var, yəni montaj stolunda nə işi var? İndi müğənnilərin hamısının prodüsorları, yandakılar, nə bilim, hamısı surəti birinci mən baxım, sonra verək efirə. O vaxtı belə şey var idi. Bizim o vaxt o qədər qalmaqallarımız olurdu, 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 bitirdi, sonra keçirdi. Hər şey belə yavaş-yavaş, amma indi yoxdur, yəni azdır, daha da olur. O yanaşma yoxdur, yəni jurnalist yanaşması deyə bir şey yoxdur. Bütün xəbərlər hazırdır, bütün xəbərlər şablondur, bütün xəbərlər müğənninin mətbuat katibi tərəfindən hazır yazılır və göndərilir. Yəni, səmimiyyət yoxdur. Hətta, məsələn, müğənninin icazəsi olmadan bir sosial şəbəkələrdə bir jurnalist yanaşma edə qıcıq olurlar, sanki istəmirlər artıq. O vaxtı sənətçilər arasında belə bir şey var idi, məsəl üçün. Təbii ki, sənətçilərdə bu diqqəti seyircisi, ki, onunla müsahibə alınsın, göz önündə olsun. Və təbii ki, bizdə də o şeylər baş verir. Yəni, yeni ulduz təzə bitir və o vaxtı belə deyil, daha çox təlabat var idi yeni ulduz. Çünki verilişlər az idi və maraqlı verilişlər də çox az idi. Yeni ulduz hamı verilirdi, yəni, belə deyim, reytinglərdə birinci yeri tuturdu həmişə. İndi o vaxtı reyting plan yox idi. Amma, məsəl üçün, bir tədbir olardı, digər hansısa bir kanalın mikrofonu olardı. Hamının sənətçilərdən ilə bir gözləntisi var idi. Küsürdülər, səhifələr var, mağazin səhifələri. Mən şəxsən açanda onlara baxıram. Hansısa bir səhifələrdə baxıram, hansısa bir məlumatları oxuyuram orada. Yəni, İnstagram indi bəzi məqamlarda bəli əvəz edir. Bəs ona görə də mən sözümün əvvəlində dedim ki, jurnalist yanaşması çox azdır. Sən jurnalist olaraq həftədə bir dəfə yenə bir mağazin proqramı hazırla və öz xəbəri hazırla. Mən hansı ki, həftə ərzində deyirləri, deyinirəm ki, televizora baxım, onsuz da sosial... Bəs sən öz xəbəri hazırla ki, ekskluziv məlumat ver, ekskluziv xəbəri sən hazırla ki, qoy o yeni xəbər olsun. Yoxsa sən İnstagramdan copy-past edib mənə onu verəcəksən, mən onu sonra səhər görmüşdüm. Axşam deyinirəm ki, onu sən izləyim sən onu. Düzdür? Düzdür. Bir də bir şey əlavə edin ki, Kazım, o bayaq da veriş başlarında dedin ki, məsələn, sosial şəbəkələrin imkan elədiyi bir vaxtda artıq televiziyalara sənətçi gəlmək, sənətçi gəlmək. Bu reallıqdır, bu öz yerində. Amma həmişə demişəm ki, sən dəfə sənin verişində bu mövzuda danışdıq. Efir efirdir. Əlbəttə. Televiziya televiziyadır. Səhnə səhnədir. İnstagram səhnə deyil. Yəni, sən oradan ən uzağı göstərə bilərsən ki, bugün mən Kazımın efirində olmuşam. Bunu göstərə bilər. Yəni, efir deyil, nəticə deyil, bu göstərici deyil mənə görə, mən belə düşünürəm. Razıyam. Amma efirin sambalı, görünüşü, sənətçi arda olmalıdır, səhnədə efirdə olmalıdır. Sadəcə olaraq, bəzilərində, yəni içi mən qarşı, məsələn, mən də özüm bir çox verilişlərə getmirəm. Niyə getmirəm? Çünki gedirsən, yersiz suallar, şəxsi suallar, hətta bu yaxınlarda birini tənqid elədi. Adamın portmanatını çıxardır, oradan, nə bilim, 100 manat, 200 manat. Yəni, bunlar hamısı lazımsız, gərəksiz şeylərdir. Yəni, mən onu görürəmsə, mən gedərəm o verilişə. Onu eləyən adam mənə deyilər. Düzdür, indi hər bir insandan, hər birimizin bir səhvədi var. Yanaşma fərqidir. Yanaşma fərqidir. Amma yenə də o aparıcının elədiyi, məsəl üçün, o davranış sənətçidə problem yoxdur. Sadəcə hiss edərin ki, sənətçinin də xoşu gəlir ki, bu şeyləri görsək. Hələ, baxın insanlar. Yəni, bəzi şeylər, ayda, həmişə deyirəm özüm, ayda bir dənə, iki dənə etirə get, amma yaxşı etirə get. Gözəl verilişə gedir. Amma o, həmin o yanaşmanı, yəni səlqəli, danışlığını, duruşunu bilən müğənniyə eləmək olmur axı. Yəni, aparıcı da bilir ki, kimlə necə davrana bilər. Eləsi var, yerində bilmir, yəni aparıcı. Ha, olur. Yəni, atır da, ox, yəni. Ailə məsələdə, aparıcın daxili olursa, düyün nə mənim, nə sənin o verilişə getməyə yenə də lazımsınızdır. Həqiqətən. Ənəmlər, bir sual verəcəm sizə. Bu çox yaşlı bir məqamı gəldik və bir tərəfi də sizə dayandı.
televiziya və sosial media, siz sosial media məsləhətçisisiniz. Sizcə televiziya və sosial media bir-birinə necə rəqabət aparır? Ümumiyyətlə, televiziya, internet sosial dünya televiziyanın rəqibidirmi yəni? Rəqib deyəndə burada yaş fərqləri var. Məsələn, reklamlar daha çox, televiziyada verilən reklamlar daha çox market reklamlardır və bu da 30 plus, 30 yaşdan yuxarı şəxslər izləyirlər və ona görə reklam olanda, hər hansı endirim olanda insanlar ora axın edirlər. Çünki bilirlər ki, cavan nəsil televiziyaya baxmır. Ya YouTube-a baxırlar, ya da ki, sosial şəbəkə. Ona görə sosial şəbəkədə hal-hazırda müğənni kimi olanlar, mahnı oxuyanlar deyirəm, mən sənətkar demirəm. Mahnı oxuyanlar artıq onların tanınması daha rahatdır. Yeni mahnı ardansa aldı, oxudu, trendə düşdü. O trendə düşən mahnıda fikir vermişsiniz, hər hansı bir trend mahnı uzun deyil. Onlar məsələn 10 saniyə, 15 saniyə. Hər hansı bir mahnıdan qısa bir belə deyək, fragment kimidir. İnsanlar onu əzbərləyir, videolar çəkir və həmin o mahnı başlayır viral olmağa. İnsanlar artıq belə tanıyır. Gəlir radiolara və televiziyalara qədər gəlib çıxır. Onu da şahid olmuşsun. Bu günümüzdə var. Sadəcə bizdə biraz belə bir şey var ki, yeniliklərə biz açıq olmalıyıq, yenilikləri qəbul etməliyik. Amma sosial şəbəkənin öz yeri varsa, televiziyanda öz yeri var. Yəni, bu həmişə olmalıdır. Mən də onu demək istəyirəm. Məsələn, bəzi adamlar var ki, deyir ki, mənim ehtiyacım yoxdur. Efirə sənə hər zaman ehtiyacı var. Hər zaman ehtiyacı var. Kimsə dedi, mənim təqdimata ehtiyacım yoxdur, bu şeylərlə də rastlaşır. Bir insanın hər zaman təqdimata ehtiyacı var, deyə düşünürəm. Çox sağ olun, əziz dostlarım, ətraflı məlumat üçün icazənizlə mən bir daha tamaşaçılarımıza verilişimizin baş sponsorundan danışım. Söhbət Berqa çaylarından gedir. Berqa çayları bizim verilişimizin baş sponsorudur. Xüsusilə payız havalarında, payız mövsümündə biz daha çox çay içirik, çünki canımızı İşitmək üçün ən yaxşı vasitə düşünürəm çaydır və çayın yaxşısını seçin, Berqanı seçin. Enjoy Dream, Bergamot, Royal Ceremony, Jasmin və digər çeşidləri ilə bizə xoş əhval ötürən Berqadan yeni mövsümdə də yeniliklər gözləyin. Berqa, çox sağ olun bizimlə olduğunuz üçün və öz dadlı məhsullarından bizim bu axşamki qonaqlarımıza da təqdim etdiyiniz üçün. Hörmətli tamaşaçılar, verilişimizin yeni bir sponsoru var, Bioqaya damcıları. Hansı ki, Bioqaya damcıları, əziz valideynlər, sizin diqqətinizi xüsusilə çəkə bilər. Çünki hamımız bilirik ki, təzə doğulan uşaqlarda qarın ağrısı, köp, qəbz kimi problemlər yaranır və bu sadaladıqlarımın əlacı, dərmanı Bioqaya damcılarındadır. Bioqaya damcıları İsveç məhsuludur və dünyanın ən aparıcı klinikaları tərəfindən təsdiqlənmiş bir Bioqaya damcılarıdır. Bioqaya damcıları uşaqlarda qarın ağrılarında, köpündə, qəbzində bağırsaq mikroflorasını tənzimləyir və eyni zamanda bağırsaq immun sistemini gücləndirir. Apteklərdən soruşun. Təşəkkür edirəm, minnətdaram. Və sizə, hörmətli qonaqlarım, çox təşəkkür edirəm bu axşam bizimlə idiniz. Maraqlı söhbətlər eləyirdik. Edin, yəni rahat olun. Yenidən görüşəcəyik, mən ümid edirəm. Təşəkkür edirəm. Əlavələr varsa, buyura bilərsiniz. Nərgiz, varsa son, bəlkə o sualı gözləyirdin, onu işıqlandırmaq istəyirsən, bir tövsiyən var bir psixolog olaraq insanlara, buyur. Diqqət eləsinlər, hər kəs öz sağlamlığına diqqət eləsin. Çünki hər şey doğrudan da gəldi gedərdi və bütün negativ xəbərlərin də 3 ay, 3 gün ömrü var. Ona görə sağlamlığınıza diqqət edin. Bir də ürəyinizə fikir verin. O içərdə, o harda saxlayırıq kini, nifrəti, paxıllığı, bunu harda saxlayırıq, harda saxlayırıq, bilmirəm nərgiz, harda saxlayırıqsa, yəni çalışın oranı təmiz tutun. Duyğular. Çünki bu sizə ziyandır, bu heç kimə ziyan deyil. Sən hələ bayaq deyirsən, ha ki, sosial şəbəkələr mənfilər yazılar. Mən bunu yorulmuşam deməkdən ki, bir insana paxıllıq hissini çalışın özünüzdən uzaqlaşdırın. Hər şey sizdə baş verir, ya onda yox. Heç onda xəbəri yoxdursa onun paxıllığını çəkirsən. O mənfi enerji səndə başlayır və səndən ötürülür ona və ən çox sən ziyan çəkirsən. O paxıllığı edən insan o əziyyət çəkir. Və o duyğulardan da azad olduqca insan rahat yaşayır. Bir insanı bağışlamaq əslində özünü bağışlamaqdır. Əzizim, buyur. Nə xoş ki, bizim Nara ilə biz Nara deyirik, dəmişə, Nara ilə biz. Hə, onun üçün Naradır. Görüşdürdüm, illərdir görüşmürdüm. Mən də görmürdüm, çoxdandır. Çox xoş oldu. Burada həm də edəmirəm, həmişə efirdə də olsam, olmasam da, aparıcılardan özləşəndə səni həmişə vurulam. Çox təşəkkür edəm. Sevmədiyim bir insan qonağım olsa belə, mən baxıram da YouTube versiyasına çəkəcəyəm.
o kadar dikkatle yanaşırsan sevmediği bir insan konağın olsa bile. Konağın bile. Yani çok nadir hallarda bugünkü bu devirde senin kimi her bir şeyden haberdar aparıcı çok az. Ona göre ben seni tebrik ederim. Sizin asıl mənasında doğru. Çok sağ olun dostum. Ona göre ben seni tebrik ederim. Yoksa pedagoglar gibi bunlar için. Mehteşem sen Kazım. Çok sağ ol Elgin. Her zaman da seve seve gelirim. Uğurlarım bol olsun. Gelirim. Allah aleni korusun. Sağ olun. Amin. Yaptır. Ve elbette ki bugün tanış olduğum Ələmdar Manafuq sosial media məsləhətçisi. Təşəkkür edirəm. Mən təşəkkür edirəm dəvətiniz üçün. Qısa bir əlavə eləyim. Buyurun. Televiziyalar sosial şəbəkə arasında fərq edirdiniz. Əslində sosial şəbəkədə bizim bildiyimiz mavi işarə, mavi tıkı almaq üçün belə əslində Meta'nın, yəni Instagram'ın bizdən istədiyi tələb odur ki, tanınmış şəxsinizsə əgər, xəbər saytında sizin haqqınızda bir xəbər olmalıdır və ən əsası televiziyada hər hansı bir verilişdə iştirak etmişsinizsə bunu sizdən istəyirlər. Yəni tanınmış şəxslərdən gedir, ödənişli demirəm, indi artıq ödənişli, aylıq ödəniş edərək almaq olur. Və verilişdə şad oldum, sizə təşəkkür edirəm. Mən də, mənim əsas misiyam sosial media ilə bağlı həqiqətləri çatdırmaqdır və bu haqda fevral ayında böyük bir seminarım olacaq. Əsas məqsəd odur ki, bu yalancı, fırıldaqçı şəxslər, hansı ki tez vəhətlər verilər, tez tanınmış şəxs edəcək sizi, müəyyən qədər pullar qazanır, bu şəxslərə və bunların qarşısını almaq üçün mən sosial media haqqında həqiqətləri pulsuz şəkildə çalışıram, blog olaraq paylaşımlar edirəm. Və şad oldum qonaqları görməkdən. Sizə təşəkkür edirəm dəvətiniz üçün. Çox sağ ol əzizim. Hörmətli tamaşaçılarımız, özələ baxdınız. Mənim üçün çox maraqlı və faydalı bir veriliş oldu. Həm çoxdan da görmədiyim Nərgizi gördüm. Elvinlə yenidən təmasda olduğum bu yaxınlarda bir proqramdaydıq. Elə ARB TV-də Günəbax layihəsində. Və yeni bir insanla da tanış oldum. Və hamınıza çox təşəkkür edirəm. Xoş axşamlar arzulayıram hər birinizə. Hörmətli tamaşaçılarımız, gecəniz xeyirə qalsın. Yenidən görüşəcəyik Özəldə. Növbəti həftədə hamınıza xoş həftə sonu. Gecəniz xeyirə qalsın. Hələlik. Özəl.